Yerli idman aləminin əsas xəbərini də diqqətinizə çatdırım. Bugün klublarımız Avroliqanın birinci təsnifat mərhələsində öz rəqibləri ilə qarşılaşacaqlar. Onları Avrokubok sınağı gözləyir. Vüsal Süleymanın reportajı. Bir dəfə qrupda, bir dəfə isə playoffda büdürən Neftçi yubiley mövsümünə yeni baş məşqçi Samir Əliyevin rəhbərliyi altında çıxacaq. Mövsüm sonrası heyətinin böyük bir hissəsini itirən ağqırların vəziyyəti heç də ürək açan deyil. Biz mola dostu təhlil eləmişik, güclü və zəif zəhətlərini bilirik. Bunu açıqlamaq istəyirəm. Cavan oyunçular, biz məşqçilər də cavanıq. Yəni əgər bizdə həyəcan yoxdursa futbolçular da olmayacaq. Nikolas Kanalis, Julius Vobay, Carlos Cardoza, Denis Silva, Sasha Stamenkovic kimi futbolçularla yollarını ayıran Flagmana, birinci təsnifat mərhələsində Caio da Silva ilə Eric Ramos cəzalı, Flavinho isə zədəli olduğundan kömək edə bilməyəcəklər. Neftçi və Mladost komandaları 8-ci kilometr qəsəbə stadionunda bir araya gələcəklər. Eyni saatda Dinamo Qəbələ qarşılaşması da başlayacaq ki, Tiflisin Baris Parçadze Adina stadionunda keçiriləcək görüşə Qəbələ itkisiz və iddialı çıxır. Komandanın heyətinə dəvət olunan yeni futbolçuların hazırlığı da baş məşqçidə oyunla bağlı nikbinlik yaradır. Hazırda məqsəd sabahki oyunda qələbə qazanmaqdır. Ən yaxşı taktika addım-addım irəliləməkdir. Dinamonun da oyununu görmüşəm. Zənnimcə meydanda bizi gərgin mübarizə gözləyir. Dinamo Qəbələ görüşünü İsraildən olan hakimlər heyəti idarə edəcək. Qəbələ ikinci mərhələyə adlayacağı təqdirdə Sloveniyanın Domžali və Serbiyanın Čukariči cütünün qalibi ilə qarşılaşacaq.